Deməli, müəllimlər, dözümlük hərəki qabiliyyəti bizim 6-cı hərəki qabiliyyətimizdir, 6-cı. Həm hərəki qabiliyyəti, həm hərəki keyfiyyəti, həm də tədris vahididir. Bilirsiniz ki, hərəki qabiliyyətlərin digər adı nədir? Tədris vahididir. Bu tədris vahidi, yəni bu hərəki qabiliyyət də müəllimlər, yadınızda saxlayın ki, atletika idman növünə aiddir. Atletika idman növünə, oyununa yox ha, növünə. Atletikanı keçəndə görəcəksiniz ki, o da növlərə bölünür. Başa düşdünüz? Sonra, dözümlük hərəki qabiliyyəti müəllimlər, yaş dövrü 11 yaşdan plus. Yəni 11 yaşdan yuxarıdır. 11 yaşa qədər dözümlüyü inkişaf etdirilmir. Dözümlük hərəki qabiliyyəti 11 yaşdan sonradır, 11 plusdur. Dözümlük hərəki qabiliyyətinin tərifi uzun müddətli işi sona qədər başa çatdırılmasıdır. Aydındır, uzun müddətli işi sona qədər çatdırmaq. Yəni, hər hansısa bir işi görürsənsə, həmin işi sonuna qədər neynəməlisən? Yorulana qədər onu yerinə yetirməlisən. Deyək ki, yorulmaya qarşı dayanma bacarığı dözümlük hərəki qabiliyyətidir. İcra səmərəliyini azaltmadan, icra səmərəliyi nədir? Hərəkəti icra sürətini, tempini azaltmadan müxtəlif intensivliyi, yükün uzun müddətli yerinə yetirilməsi qabiliyyətidir. Yəni, uzun müddətli yükü yerinə yetirilməsi ilə sona çatır, yəni səciyyələnir. Dözümlük hərəki qabiliyyəti. Biz demişdik ki, biz birinci hərəki qabiliyyətlə 5-ci hərəki qabiliyyətin hərəsinin 3 komponenti var idi. Ondan qalan, yəni bundan savayı bütün hərəki qabiliyyətlərin neçə dənə komponenti var? 2 dənə komponenti var, dözümlük də ona daxildir. Yəni dözümlüyün də 2 komponenti var, yadınızda saxlayın. Dözümlüyün komponentlərindən biri gəlir ümumi dözümlükdür, biri də gəlir sürət dözümlüyüdür, müəllimlər. Aydındır, biri ümumi dözümlükdür, biri də nədir? Biri də sürət dözümlüyüdür. Başa düşdünüz, ümumi dözümlüklə sürət dözümlüyü olmaqla 2 komponenti var. Aydındır. Dözümlüyün də 2 cür təzahür etdirilmə forması var. Yəni, 2 cür icra forması var, yerinə yetirilmə forması var. Gəlin, indi sizə bundan danışım. Siz də diqqətlə dinləyin, görün, dözümlüyün 2 cür yerinə yetirilməsinin forması hansıdır? Yəni, təzahür o deməkdir ki, yəni 2 cür yerinə yetirilir. Biri, yadınızda saxlayın, ümumi dözümlükdür. Komponentində olduğu kimi, baxın, ümumi dözümlükdür. Ümumi dözümlük müəllimlər heç bir nəyi yoxdur? Növə yoxdur. Yəni, ümumi dözümlük növə bölünmür, növsüzdür. Başa düşdünüz? Növsüzdür. Amma xüsusi dözümlük həm də nədir? Həm də sürət dözümlüyüdür. Başa düşdünüz? Bir də müəllimlər, nəyi başa düşmürsünüzsə, onu mənə deyin, fərqi yoxdur, burada çəkiliş gedir, getmir, onun dəxli yoxdur. Onu mənə deyin, mən onu sizə təzədən izah edeyim. Və yaxud da ki, dərsin sonunda onu həmin yeri bir qırağa yazın. Dərsin sonunda həmin o nüansı mənə deyin, mən onu sizə izah edeyim. Deməli, xüsusi dözümlük həm də dediyi nədir? Xüsusi dözümlük həm də sürət dözümlüyüdür. Sürət dözümlüyü. Çünki ümumi dözümlüyün heç bir növü yoxdur. Amma deməli, xüsusi dözümlüyün, yəni sürət dözümlüyünün 3 dənə növü var. 3 dənə növü var. Bunlardan birincisi koordinasiya, ikincisi dinamik, üçüncüsü statikdir. Başa düşdünüz? Gəlin indi sizə bunların təriflərini açıqlayayım. Görək, koordinasiya nədir, dinamik nədir, statik nədir? Bunlar hamısı sadə şeylərdir, hamısında açar sözü içində zaten var. Gəlin birinci müəllimlər, başlayaq nədən? Başlayaq birinci koordinasiyadan. Görək koordinasiya nə deməkdir? Deyir ki, koordinasiya sözünün tərifi. Deyir ki, çətin və texniki hərəkətlərin dəfələrlə təkrarlanması. Bax, kitabınızda və yaxud da ki, dəftərinizdə qeyd edin. Çətin
və texniki hərəkətlərin dəfələrlə təkrarlanması koordinasiyadır. Aydındır. Çətin və texniki hərəkətlərin dəfələrlə təkrarlanmasına nə deyirlər? Koordinasiya deyilir. Koordinasiya deyilir. İkinci gəlir dinamik. İkinci gəlir. Yəni, xüsusi dözümlülük dedik, 3 yerə bölünür də, düzdür. Birinci gəlir koordinasiya, ikinci gəlir dinamik, üçüncü gəlir statik. Gəlin, dinamika baxaq. Deyir ki, ağır əzələ hərəkətlərinin nisbətən sakit tempdə, lakin uzun müddətli icrası. Müslüm müəllim, icra varsa bu dinamikdir, yoxsa statikdir, sən bilən? Dinamikdir. Çünki sən icra eləyirsən, hərəkətdəsən sən. Başa düşdün? Deyir ki, ağır əzələ hərəkətlərinin nisbətən sakit tempdə, yəni nisbətən aşağı tempdə, sakit, ləng tempdə, belə deyim. Lakin uzun müddətli icrası, yəni amma uzun müddət neynəməlisən? İcra eləyirsən, hərəkəti yerinə yetirirsən. Aydındır? Sonra gəlin baxaq statikə. Deyir ki, statik hərəki fəaliyyət zamanı yer dəyişmə etmədən hərəkətin uzun müddətli nə idi müəllim? Saxlanma olar, sənə? O statikdir, çünki saxlanılması. Aydındır. Deməli, hərəkətin, deməli, deyir ki, hərəki fəaliyyət zamanı, hərəki fəaliyyət nə deməkdir? Hərəki fəaliyyət o deməkdir ki, hərəkəti yerinə yetirən zaman yer dəyişmə etmədən hərəkəti uzun müddət saxlanılması olur nə? Statik. Sizə sual düşər ki, ümumi dözümlüyün neçə növü var? Ümumi dözümlüyün növü yoxdur, 0. Düzdür? Sizə sual düşər ki, xüsusi dözümlük və yaxud da ki, sürət dözümlüyü. Bunun neçə növü var? Bunun 3 dənə növü var. Koordinasiya, tərifini dedim. Çətin və texniki hərəkətlərin dəfələrlə təkrarlanması oldu koordinasiya. İkinci növü oldu nə? Dinamik. Ağır əzələ hərəkətlərinin nisbətən sakit tempdə, lakin uzun müddətli nəyi? İcrası. Yəni, icrası nədir? Hərəkəti yerinə yetirməsidir. Aydındır? Hərəkəti yerinə yetirilməsidir. Bəs yaxşı, üçüncü növü nədir? Üçüncü növü isə statik. Yəni, deyir ki, hərəki fəaliyyət zamanı yer dəyişmə etmədən hərəkətin uzun müddətli neynəməsi? Saxlanılması. Aydındır? Bura qədər sualı olan varsa buyur salam edir. Deyir ki, ümumi dözümlük, yəni bu növü olmayandan gedir söhbət, ümumidən gedir. Deyir ki, ümumi dözümlük, sizə sual düşərsə, ümumi dözümlük hansı intensivlikdə icra olunur? Yəni bu ümumi dözümlükdə hansı intensivlikdə icra olunur? Yadınızda saxlayın, aşağı intensivlikdə. Müslüm müəllim, bir zəhmət olmasa səs aç. Eşitirəm mən. Bax müəllim, futbol idman oyunu neçə dəqiqə davam eləyir? 90 dəqiqə, düzdür? 90, hə. Ay sağ ol. 90 dəqiqəni, bax, idmancı sürət dözümlüyündə var qüvvəsi ilə maksimum intensivlikdə dayanmadan qaça bilər? 90 dəqiqəni yox. Qaça bilməz. Təbii ki, qaça bilməz. Düzdür? Yəni, bunun qaçmağı mümkün olan bir şeydir. Düzdür? Bunun qaçmağı mümkün olan bir şeydir. Demək ki, biz 90 dəqiqəndə sürət dözümlüyünə qaça bilmərik. Düzdür? Amma ümumi dözümlükdə qaça bilərik. Düzdür? Ümumi dözümlük nədir? Deyir ki,
aşağı intensivlikdə yerinə yetirilir. Yəni biz orada nəfəs ala bilirik də, başa düşdün, oksigen uda bilirik biz. Yəni biz yadınızda bir dənə nüansı dəftərinizə qeyd ediyor, bax yazacağım buraya indi. Baxın, aerob, bax, aerob, bax burada da var, görürsünüz buranı. Aerob, bax görürsünüz buranı. Rəfət çəkmişəm altından. Aerob, yazın bir dənə. Aerob, oksigenli rejimdə. Aerob oksigenli rejimdir. Yəni biz burada oksigen uda bilirik. Yəni futbol idman oyunu biz yadınızda saxlayın. Ümumi dözümlükdə oynuyoruz. Ümumi dözümlükdə. Yəni oksigenli oynuyoruz. Heç kim 90 dəqiqəni neyləyə bilməz? Sürət dözümlüyündə qala bilməz. Yəni oksigensiz qala bilməz. Başa düşdünüz? Sizə sual düşər ki, ümumi dözümlük hansı intensivlikdə keçirilir? Yadda saxlayın ki, aşağı intensivlikdə keçirilir. Aşağı intensivlikdə. Sizə sual düşər ki, ümumi dözümlük hansı rejimdə icra olunur? Bizim iki dənə rejimimiz var. Biri aerobdur, biri də anaerobdur. Bir-birindən oxşarlıdır. Aerob, bir də anaerobdur. Aydındır. Aerob oksigenlidir. Aerob. Bax, bu oksigenlidir. Amma anaerob oksigensizdir. Anaerob sürət dözümlüyünə aiddir. Aydındır, müəllimlər? Oksigensiz. Hə. Ümumi dözümlük yadınıza saxlayın. Ümumi dözümlük aerob, yəni oksigenli. Anaerob isə oksigensizdir. Xüsusi deyil müəllim o. Nə? Anaerob. Ümumi anaerob xüsusidir, yadında saxla. Anaeroba xüsusi dözümlüyə gələcəm, narahat olun. Sən hələ ümumi dözümlüyü yaz, xüsusiyə gələcəm, orada qəşəng izah edəcəm. Sadələşdir, yəni şeydir. Aha, burada indi deməli, ümumi dözümlüklə də davam edirik. Deyir ki, ümumi dözümlük nisbətən aşağı intensivlikdə fiziki yükün davamlı icrası zamanı təzahür etdirilən qabiliyyətdir. Yəni, yerinə yetirilən qabiliyyətdə nisbətən aşağı intensivlikdə. Yəni, sən orada aşağı intensivlikdə qaçanda neyləyə bilirsən? Oksigen uda bilirsən. Düzdür? Məsələn deyirəm, axşam tərəfidir, belə deyək də, Müslüm müəllim məni göndərib dükana. Deyir ki, get dükandan, məsələn deyirəm, mənə 1 kilo kartoşka al gəl. Düzdür Müslüm müəllim? Müslüm müəllim, mən dükandan qaydanda, mənim arxamıza it düşəndə, it məni qovalayanda, sən bilən orada nəfəs almaq yadıma düşür mənim? Yox. Yox, yadıma düşmür. Biz onda nə qaçırıq? Xüsusini qaçırıq. Ümumini qaçmırıq. Çünki nəfəs yaddan çıxır orada. İtdən xəbər almaq lazımdır mənə. Aydındır? Orada biz neyinirik? Maksimum intensivlikdə qaçırım ki, özümü evə taktırım, yetirim özümü evə. Başa düşdün? Deyir ki, amma bu olur nə? Bu olur xüsusi. Çünki mən axı burada oksigen udmuram, anaerobda qaçıram, aerobda qaçmıram. Başa düşdün? Vaxt nəzərə alınmasa, bilmən şey. Vaxt nəzərə alınmasa, ümumidə onda. Vaxt nəzərə alınmır. Ümumiyyətlə, belə deyim də, sən hər hansısa bir işi uzun müddət yerinə yetirirsən. Çünki ümumidir, adından görüldüyü kimi. Amma xüsusidə vaxtla, hər hansısa bir iş vaxtla yerinə yetirilir. Başa düşdün? Deyir ki, nisbətən aşağı intensivlikdə fiziki yükün davamlı icrası zamanı təzahür etdirilən qabiliyyətdir. Ümumi fiziki hazırlığın artırılmasına xidmət edir. Orta,
uzaq və daha uzaq məsafələrə qaçışları vaxtsız, görsən vaxt yoxdur burada, vaxtsız qaçışlar, dərəli təpəli yerlərdə qaçışlar, velosiped sürmək, üzgüçülük, bu idman oyunlarında növbələşdirilmiş yeriş və qaçış hərəkətləri, uzun müddətli rəvan qaçışları. Yəni, rəvan metoddur, bunu da keçəcəm sizə. Rəvan metodu hərəkəti uzun müddət və aşağı tempdə icrasıdır. Yəni, rəvan metodunda istifadə olunur. Bunlar nədir? Bunlar olur ümumi dözümlük. Bax, burada kitabdan bir nüans da deyim sizə. Deyir ki, ümumi dözümlük nisbətən aşağı intensivlikdə fiziki yükün davamlı icrası zaman təzahür etdirilən qabiliyyətdir. Ümumi dözümlüyün qaçış uzun müddətli, görürsən mötərəzidə, uzun müddətli üzgüçülük, velosiped sürmək və s. kimi hərəkətləri inkişaf etdirə bilərsiniz. Yəni, bu uzun müddətli işlər üzü, yəni, belə deyim də sizə, velosiped sürməkdir, üzgüçülükdür, uzaq məsafələrə qaçışdır, ondan sonra orta, uzaq və daha uzaq məsafələrə qaçışlardır. Bunlar hamısı nədir? Bunlar hamısı ümumi dözümlüyü inkişaf etdirir. Bu zaman özünü tənzimləmək, deməli, bu zaman deyir ki, özünə nəzarəti unutmamalı. Yəni, özünə nəzarət nədir? Müslüm müəllim çıxıb, məsələn deyirəm, marafon qaçışlar, düzdür? 42 kilometr, 195 metr məsafədir. Müslüm müəllim çünki bunu neyniyə bilməz? Birdən-birə qaça bilməz. Aydındır? Müslüm müəllim bunu birdən-birə qaça bilməz. Müslüm müəllim bu məsafəni qaçanda neynəməlidir? Özünə də bir nəzarət eləməlidir ki, görün mənim oksigenim nə qədər qalıb. Düzdür Müslüm müəllim? Niyə görə biz iş görəndə deyirsən ki, ay Allah, elə bir yorulmuşam, düzdür? Arada bir özüvə baxırsan da, görürsən ki, yorulmuşsan, sənin iş görmə qabiliyyətin aşağı düşür. Vaxt nəzərə alınmır da demək. Ay sağ olsun. Ümumi dözümlükdə vaxt nəzərə alınmır. Sadəcə ümumi dözümlükdə bir dənə özünə nəzarəti unutmamalısan, yəni yorulma və halın pisləşdiyi halda deməli, yüklənməni azaltmaq lazımdır. Yəni, özünü neynəməlisən? Tənzimləməlisən, tempoyu azaltmalısan, yavaş-yavaş qaçışdan yerişdən də biraz yerişlə hərəkət edib, sonra dayanıb bir nəfəsini dəyirməlisən. Aydındır. Sonra deyir ki, basketbol və futbol oyunları zamanı ümumi dözümlük üçün çox əlverişlidir. Niyə görə? Mən niyə bir ayaq futbolu dedim? Məsələn, futbol 90 dəqiqədir, amma məsələn deyəm, basketbol 40 dəqiqədir. Düzdür? Amma elə ola bilər ki, Müslüm müəllim, basketbol 60 dəqiqədə davam edə bilər. Düzdür? Çünki 40 dəqiqə ərzində hissəsi olanda hər şeydə 5 dəqiqə artırılır da, bilirsən. Bilirəm. Ay sağ ol. Buna görə də bu oyunlar, yadımda saxla, bu oyunlar hamısı nədir? Bunlar hamısı ümumi dözümlüyə aid olur. Başa düşdün? Sonra deyir ki, ümumi təhsil məktəblərində dözümlüyün inkişaf etdirilməsi üçün, ümumi təhsil, yəni orta məktəblərdə dözümlüyü inkişaf etdirilməsi üçün 800, 1000, 1500 metr məsafəyə qaçışlar, çox mərhələli estafetlər, enişli yoxuşlu yerlərdə komandalar arası cross qaçışları, süni və təbii maniyələri dəf etməklə qaçışlar, uzun müddətli, uzun mərhələli estafetlər nəzərdə tutulur. Yəni, bunlar nədir? Bunlar orta məktəbdə dözümlüyün inkişafı üçün nəzərdə tutulur. Başa düşdünüz? 800, 1000, biz deyirik ki, məsələn, 400 metrə qədər hansı hərəki qabiliyyətdir? Sürətdir. 400 metri keçəndən sonra nə olurdu? Dözümlük. Aydındır. 400 metri keçəndən sonra olur dözümlük hərəki qabiliyyəti. Bu, üzr istəyirəm, ümumi dözümlükdən kimin sualı varsa buyursun, gözləyirəm.
Ümumi dözümlükdən sual olan Səidə müəllimə, Anar müəllim, digər müəllimdə davam eləyək xüsusi dözümlüyə. Gedək xüsusi dözümlüyə. Deyir ki, xüsusi dözümlükdə, sizə sual düşər ki, xüsusi dözümlük hansı intensivlikdə icra olunur, hansı intensivlikdə xüsusi dözümlük icra olunur. Yadınızda saxlayın, cavab olaraq cavab verməlisiniz ki, maksimal intensivlikdə icra olunur. Çünki xüsusi dözümlük maksimum intensivlikdə yerinə yetirilir. Və sizə sual düşər ki, xüsusi dözümlük hansı rejimdə icra olunur? Anaerob rejimində icra olunur. Anaerob. Bayaq ümumi dözümlük nə idi? Ümumi dözümlük istifadə olunurdu aerobda. Aerob. Düzdür? Amma xüsusi dözümlük istifadə olunur anaerob rejimdə. Anaerob yəni oksigensiz deməkdir, müəllimlər. Oksigensiz. Burada oksigen uda bilmirsən sən. Başa düşdün? Bayaqki o Müslüm müəllim it qovalamaq məsələsi var idi. Həmin məsələdir. Yəni orada oksigen yaddan çıxır. Başa düşdün? Sonra deyir ki, xüsusi dözümlük ayrı-ayrı hərəkət qabiliyyətlərə aid olan hərəkətlərin optimal intensivlikdə icra bacarıqdır. Ayrı-ayrı xüsusi dözümlük, ayrı-ayrı hərəkət qabiliyyətlərə aid olan hərəkətlərin optimal intensivlikdə icrasının bacarığı adlanır. Yadınızda saxlayın, xüsusi dözümlük digər hərəkət qabiliyyətlərə görə 5 yerə bölünür, müəllimlər, 5 yerə. Yəni, xüsusi dözümlük özündən başqa bütün hərəkət qabiliyyətlərə bölünür. Bir dənə özünə bölünür, yadınızda saxlayın. Baxın, burada da hamısını yazmışam, bir dənə özü yoxdur. Bax, deyir ki, sürət dözümlüyü davamlı yorulmadan, bax, bunların hamısını sizdən soruşacağım, Müslüm müəllim, bunların açar sözlər qoymuşam, bax, hamısını açar sözlər qoymuşam. Yaşlılar olanlar açar sözlərdir ki, yadınızda rahat qalsın, incitməsiniz. Baxın, deyir ki, davamlı yorulmadan, texnikanı pozmadan hərəkətlərin sürətli icrası. Texnikanı pozmadan, deyirsə, texnikanı pozmadan. Bax, bu sizin açar sözünüzdür ki, davamlı yorulmadan, texnikanı pozmadan hərəkətlərin sürətli icrası. Bu nə oldu? Bu olur sürət dözümlüyüdür. Sonra sürət güc dözümlüyünə baxaq. Deyir ki, davamlı yorulmadan, bu davamlı yorulmadan sözü ilə yadınıza saxlamayın. Bu davamlı yorulma görsünüz, hər yerdə var. Mən qoyduğum açar sözlərlə yadınıza saxlayın. Müəllimlər, bax, texnikanı pozmadan. Sonra sürət güc dözümlüyünə baxaq. Davamlı yorulmadan qüvvə tələb edən hərəkətlərin sürətli icrası. Bu nə oldu? Bu da oldu sürət güc dözümlüyü. Yəni, qüvvə tələb edəndirsə, qüvvəni tələb eləyirsə, bilin ki, bu sürət gücdür. Yadınıza saxlayın. Əyilgənlik dözümlüyü. Deyir ki, bədii gimnastikada elastiklik zamanı təzahür etdirir. Bax, bu kitabda gəlməmişdi, müəllimlər. Gəlməmişdi. Bunu mən sonradan əlavə eləmişəm və siz baxarsınız, indi sizə də onu sübut eləyəcəm ki, harada, necə olur. Bax, onun əyilgənliyi mən özüm əlavə eləmişim. 4 dənə gəlmişdi, əslində amma 5 dənə. Kitabda 5 verir, amma gəlişdə 4 gəlmişdi. Əyilgənlik yadlarından çıxıb, yəqin vermirlər. Deməli, qüvvə dözümlüyünə baxaq. Deyir ki, davamlı yorulmadan, texniki dəyişiklik etmədən qüvvə tələb edən hərəkətlərin icrası. Texniki dəyişiklik etmədən sözü varsa, bir texnikanı pozmadan bu sürətə aiddir. Amma texniki dəyişiklik etmədən hərəkətlərin, qüvvə tələb edən hərəkətlərin icrasıdırsa, bu da nə olacaq? Bu da qüvvə dözümlüyü olacaq. Sonra 5-ci, koordinasiya dözümlüyü. Deyir ki, davamlı yorulmadan mürəkkəb texniki və taktiki hərəkətlərin sürətli icrası. Başa düşdünüz? Texniki və taktiki sözü. Bax, asaddır. Yəni, sizin yorası bir şey yoxdur burada. Bax,
texniki və taktiki hərəkətlərin sürətli icrası deyirsə, bil ki, koordinasiyadır. Texniki dəyişiklik etmədən deyirsə, bilginən ki, qüvvə dözümlüyüdür. Elastiklik zamanı təzahür etdirir. Təbiidir ki, elastiklik deyəndə sənin ağlıma ilk gələn söz, əgər sən normal bu dərsi oxunsansa, ilk ağlıma gələn söz olacaq əyilgənlik, yəni bəq. Sonra, sürət güc dözümlüyü. Qüvvə tələb edən hərəkətlərin sürətli icrasını istəyirsə səndən, sürət güc dözümlüyüdür. Davamlı yorulmadan, texnikanı pozmadan hərəkətlərin sürətli icrasını səndən istəyirsə, olur nə? Sürət dözümlüyü adlanır. Aydındır müəllimlər bura? Sonra, sürət dözümlüyü. Yəni, sürət dözümlüyü müəllimlər həm də burada nədir? Xüsusi dözümlüyüdür. Yadınızda saxlayın. Xüsusi dözümlüyü, yəni sürət dözümlüyü hər hansı idman növündə hərəkətin nə rejimində? Hərəkəti yarış şəraitində tələblərinə müvafiq maksimal icra tempində, yəni maksimum icra tempində, yəni rejimində icrası zamanı təzahür etdirilən bir qabiliyyətdir. Bu, sürət dözümlüyüdür. Yadınızda saxlayın. Sürət dözümlüyü. Aha. Sonra gələ indi xüsusi dözümlüyün tərkibinə. Baxın, müəllimlər. Baxın. Deyir ki, xüsusi dözümlük hər hansı idman növündə hərəkətin yarış şəraitində tələblərinə müvafiq, yəni maksimal icra tempində nəfəssiz. Niyə nəfəssiz? Çünki hərəkət burada anaerobda yerinə yetirilir, anaerob rejimində. Hərəkətlər burada maksimum icra tempində, yəni rejimində icrası zamanı özünü göstərən qabiliyyətdir. Buna qaçış zamanı sürət dözümlüyü. Bax, sürətin adını verdi. Bu nə ya? Bizə sana üzr istəyirəm. Bu hardan? Bax, sürətin neyinədir müəllimlər? Sürət dözümlüyü. Atmalar zamanı sürət güc dözümlüyü. Düzdür? Müslüm müəllim. Bəli, müəllim, bəli. Əlbəttə o. Sürət gücdə atmalar zamanı sürət güc dözümlüyü. Bədii gimnastikada əyilgənlik, görsəl əyilgənliyi verib burada. Düzdür? Yəni, o əyilgənliyi, o 5 yerə bölünmənin 4'ün vermişdilər, 1'in verməmişdilər, 5'incini verməmişdilər, əyilgənlik yox idi. Amma görsən, bu kitabı ki, mən özümdən yazmamışam, düzdür? Bax, bura. Əyilgənlik dözümlüyü. Ay, sağ ol. Gimnastika, bədii gimnastikada əyilgənlik dözümlüyü. Ağırlıq qaldırmada qüvvə dözümlüyü. Düzdür? Futbol, deməli, futbolda çeviklik dözümlüyünü misal göstərmək olar. Görürsən, Müslüm müəllim, özündən başqa hamısını verdi. Bax, sürəti də verdi, sürət gücü də verdi, əyilgənliyi də verdi, qüvvəni də verdi, sonra çevikliyi də verdi. Bax, yazdı. Gördün, neçə oldu? 1, 2, 3, 4, 5. Düzdür? Düzdür. Aha, indi gedək xüsusi dözümlüyün növlərinə. O xüsusi dözümlüyün növləri bayaq sizə demişdim. Xüsusi dözümlüyü dedik ki, 3 dənə növü var. Koordinasiya, dinamik, statik. Bunları sizə izah eləmişəm, elə belə üstündən bir dənə oxuyum, keçim, sizdə qulaq olsun. Deyir ki, çətin texniki hərəkətlərin dəfələrlə təkrarlanması. Bu olur nə? Koordinasiya. Dinamik dözümlük. Ağır əzələ hərəkətlərinin nisbətən sakit tempdə. Lakin uzun müddətli icrası. Nə oldu? Dinamik dözümlük. Gəl statik dözümlüyə baxaq. Deyir ki, əzələ gərginliyinin uzun müddətli eyni vəziyyətdə saxlamaq. Görsən, saxlamaq var. Başa düşdünüz? Saxlamaq var. Nə olacaq? Statik dözümlük. Aydın deyil müəllimlər burada. Bura qədər çətinliyi, sualı olan.
Deyir ki, velosiped sürmək və dözümlüyü çox yaxşı neyinir? Artırır. Dözümlüyü, velosiped sürmək biz bilirik ki, nədir? Dözümlükdür. Deməli, onun müsbət cəhətləri odur ki, artıq çəkidə insanların daha istifadə edə bilir. Yəni, artıq çəkili insanlar bundan istifadə edir ona görə ki, bədənin ağırlığı ayağa düşmür də, başa düşdünüz, pənciyə ayağa düşmür, ona görə deyir bunu. Yəni, naqruskiyə o qədər də düşmürsən. Davamını oxusuz görəcəksiniz ki, mən deyəni deyir. Sonra, dözümlüyü inkişaf etdirmək sağlamlıq üçün faydalıdır. Təbii ki, sağlamlıq üçün dözümlüyü inkişaf etdirmək sağlamlıq üçün nədir? Faydalı olur. Estağfurullah, hara gedirsən o? Aha, dözümlüyü inkişaf etdirmək sağlamlıq üçün faydalıdır. Məsələn, dinamik yüklənmələr zamanı böyük miqdarda oksigenin qana daxil olması, karbohidratların həll olaraq energiya çevrilməsi, eyni zamanda artıq piylərin yox olmasına kömək edir. Bu bizə aiddir, bizim piyimiz yox. Sonra, gedək indi müəllimlər, xüsusi dözümlüyə. Xüsusi dözümlük. Deyir ki, ayrı-ayrı hərəkət qabiliyyətlərə aid olan hərəkətlərin optimal intensivlikdə icra bacarığıdır. Bu, olur nə? Xüsusi dözümlükdür. Deyir ki, dözümlük qabiliyyətinin inkişafı iki əsas göstərici ilə müəyyən etmək olur. Yəni, dözümlüyün inkişaf etdirilməsi iki dənə əsas göstəricisi var. Bunlar nədir? Bu, birincisi xaricidir, İkincisi də daxilidir, müəllimlər. Aydındır, birinci xaricidir, İkincisi isə daxilidir. Gəlin, xarici yorulmaya baxaq. Deyir ki, xarici yorulma nədir? Xarici yorulanda, insan xaricdən yorulanda nə olur? İnsanda tərləmə olur, üz qızartıları olur, düzdür? İnsan tərləyir, üz qızarır. Görürsən ki, sifəti tamam dəyişir. Axı bu, neyini? Yorulub da, əldən düşür. Yerişində problem var. Yəni, yerişində problem var deyəndə, yəni, yerişi həmin yerişdir. Özünü tam itirir. Əl-ayaq əsir. Düzdür, Müslüm müəllim. Bunlarla dəfələrlə qarşılaşmışıq da, gündəlik həyatımızda istifadə edədiyimiz işlərdir. Daxiliyə baxaq. Deyir ki, funksional göstəricilərdir. Yəni, daxili də nədir? Funksionaldır. Ağciyərin həyat tutumudur, ürək döyüntüləridir, qan dövranıdır və s. kimi. Bunlar da nədir? Bunlar da funksionaldır. Bizim funksional sistemimizdə nədir? Ürək damar, ağciyərin həyat tutumu, yəni ağciyərin həyat tutumu deyəndə ağciyərin oksigen tutumundan gedir söhbət. Başa düşdünüz? Yəni, yorulma özün iki cür neyiniyir? Göstərə bilir. Bir, xarici, bir də nə? Daxili. Üzr istəyirəm, yorulma nə idi? Dözümlük qabiliyyətinin inkişafı iki əsas göstərici ilə müəyyən olunur. İki göstəricisi var ki, biri xarici göstəricidir, biri də daxilidir. Sonra, deməli, burada xariciyə misal vermişəm, elə gəlməyəni oxuyayım sizə. Deyir ki, xariciyə bunlar aiddir. Deməli, xariciyə bunlar aiddir. Deyir ki, təyin edilmiş məsafənin qaçışdan 3000 metri, 100 metri, yəni 3000 metri qaçışdan keçirsən nəyə? 100 metrlik üzgüçlüyə. Yəni, bunları neynirsən? Xüsusi dözümlük olduğu üçün minimum vaxt ərzində qət etmək lazımdır. Çünki burada Müslüm müəllim bizə xüsusidə nə qoyub? Bizə xüsusidə vaxt qoyub. Düzdür? Sonra müəyyən qüvvə hərəkətlərinin az vaxt ərzində icra etmək. 5 metrlik kəndirə sürətlə dırmanma. 6 dəfə dartınma. Az vaxt ərzində onu qısa vaxt ərzində, yəni az vaxtda yerinə yetirməkdir. Bu olur nə? Bu olur xüsusi dözümlük adlanır. Bu olur xüsusi dözümlük. Sonra üçüncü suala baxaq.
müəyyən vaxt ərzində çoxsaylı hərəkət etmək, müəyyən vaxt ərzində, yəni 10 saniyə ərzində oturub qalxmaq. Bu nədir? Bu da dözümlüyün nəyinə aiddir? Xüsusisinə aid olacaq. Düzdür, Səidə müəllimə? Səidə müəllimə qulaq asır ki? Bəli, müəllim, qulaq asır. Deməli, əsas bağlayacaq. Deməli, dözümlülük daxili funksiyonalına bunlar aiddir. Deyir ki, buraya məşğul olanlarda nəfəs alma, ürək döyüntülərinin ritmi, sayı, hissiyatın dəyişilməsini misal göstərmək olar. Yəni, dözümlüyün nəyidir bu? Daxilisidir. Daxilisidir. Funksiyonalından gedir söhbət. Buraya məşğul olanlarda nəfəs alma, yəni nəfəs alma nə olur? Tezləşir, tez-tez nəfəs alırsan. Ürək döyüntülərinin ritmi. Ürək döyüntülərinin ritmi neyniyir? Artır. Ürək tez-tez döyünür ki, qanı neyniyə bilsin? Çatdırıb dövr elətdirə bilsin. Yəni sayından gedir söhbət. Sonra hissiyatının dəyişilməsini misal göstərmək olar. Yəni insanda nə olur? İnsan daha gərgin olur. İnsan daha gərgin. Sonra deyir ki, dözümlüyün inkişafı digər fizik qabiliyyətlərin inkişaf səviyyəsindən asılıdır və iki yerə bölünür. Dözümlüyün inkişafı digər fiziki qabiliyyətlərin inkişaf səviyyəsindən asılı olur və iki yerə bölünür. Biri nədir? Birincisi mütləq dözümlükdür. İkincisi isə nisbi dözümlükdür. Müslüm müəllim, qüvvəni biz keçəndə mütləq qüvvə ilə nisbi qüvvə yadıma düşür? Bəli, yadıma düşür. Aysa o. Mütləq qüvvə nə idi? Öz bədən çəkisindən ağır hərəkəti yerinə yetirirdi. Düzdür? Bəli, bəli. Aysa. Mütləq qüvvə öz bədən çəkisindən ağır idi. Nisbi qüvvə nə idi? Nisbi qüvvə də öz bədən çəkisinə bərabər. Aysa o. Bu da olurdu hə? Nisbi ilə mütləq. Bu da onun kimi bir şeydir. İndi mən izah edəcəm, sən deyəsən ki, elə bu müəllim deyən düzeymiş. Bax, deyir ki, mütləq dözümlük nədir? Deyir ki, burada sürət, qüvvə koordinasiya nəzərə alınmır. Alınır, qoyub sizi alladar. Alınır, qoyar, sizi alladar. Alınmır. Niyə alınmır? Çünki biz burada hərəkəti ağır yerinə yetiririk. Ağır hərəkətlərdən yerinə yetiririk. Biz nətər qüvvəni keçəndə dedik ki, öz bədən çəkisi, məsələn, mənim bədən çəkimin ağırlığı, məsələn, deyirəm, 80 kiloqram düzdür, kildir. Mən əgər 90 kiloqramlıq hər hansısa bir yükü götürmüşəmsə, bu mənim üçün mütləq olacaq, nisbi təbii ki, mütləq qüvvə olacaq. Çünki ağırdır. Düzdür, ağır hərəkətdir. Burada deyir ki, sürət, qüvvə koordinasiya nəzərə alınmır. Amma nisbi dözümlükdə sürətdə nəzərə alınır, qüvvədə nəzərə alınır, koordinasiyada nəzərə alınır. Başa düşdünüz? Bunların hər biri nəzərə alınır. Amma mütləq dözümlükdə bunların heç birisi nəzərə alınmır. Aydındır, müəllimlər? İndi gəlin mütləq dözümlük nədir, onun sizin açmasının, misalını çəkin. Deyir ki, burada məşğul olanlar üçün 3 kilometr, 5 kilometr, 5 yəni kilometrdir. Məsələn, ya 10 kilometr nədir? 3, 5, 10 kilometr məsafələri qət etmək. Burada ancaq mütləq qüvvə müəyyən olunur. Mütləqdir bu. Mütləq dözümlülük müəyyən olunur burada. Yadınıza saxlayın. Çünki siz neyinirsiniz? Siz burada məsafəni uzun müddət qaçırırsınız. 3 kilometr, 5 kilometr, 10 kilometr fərqi yoxdur kilometr. Metro versə, onu da dəqiq biləcəksiniz. Aydındır. Amma nisbi dözümlükdə
Deyir ki, sürət, qüvvə, koordinasiya qabiliyyəti nəzərə alınmaqla müəyyən olunur. Alınmaqla müəyyən olunur. Bu nə deməkdir? Bunlar sürət dözümlüyü, yüksək tempinin uzun müddət saxlamaq, qüvvə dözümlülüyü, hərəkətin çoxsaylı təkrarı, koordinasiya dözümlüyü isə uzun müddət topun ayaqda çilənməsi. Bax, koordinasiya dözümlüyünə baxaq bir dənə, koordinasiya dözümlüyünə. Nə deyir? Deyir ki, koordinasiya dözümlüyü, Müslüm müəllim, topu ayaqda çiləyib, topu ayaqda çiləmək daha çətindir, yoxsa 10 kilometr məsafəyə qaçmaq? İkisi də çətindir, müəllim. İkisi də çətindir. 10 kilometr çətindir. Bax, biri var ki, topu ayağında sadəcə çiləyirsən. Topun nə ağırlığı var? Uzabaşı 400 qramdır da, düzdür. Biri də var ki, 5 kilometr, 10 kilometr məsafəyə qaçırsan sən. O çətindir, qaçmaq çətindir. Qaçmaq da, təbii ki, qaçmaq çətindir. Məsələn, deyir ki, misal üçün, sürət dözümlüyündə yüksək tempi uzun müddət saxlamaq. Məsələn, bu nədir? Burada sürət nəzərə alınır da, başa düşdün? Burada sürət nəzərə alınırsa nə olacaq? Avtomatik gedir nisbiyə. Aydındır? Avtomatik gedir bu nisbiyə. Niyə görə? Çünki biri var sən dözümlükdə qaçasan, biri də var ki, sürətə qaçasan. Başa düşdün müəllim? Bunlar hamısı ayrı-ayrı şeylərdir. Yəni, sürətə qaçmaqla dözümlüyə qaçmaq eyni ola bilməz. Sən sürətdə uzaqbaşı qaçırsan nə qədər? 100 metr qaçırsan dayanırsan. Düzdür, maksimum 100 metrə qaçdım dayandım. Amma mən nə edirəm? 10 kilometr qaçıram. Düzdür, 10 kilometr mən dayanmadan qaçacam. Amma sən 100 metr qaçdın, canını qurtardın. Aydındır. Əgər yadında saxla, iş, yəni gördüyün hər hansısa bir iş, haradakı sürət, qüvvə, koordinasiya nəzərə alınıbsa, bilgilən ki, nisbidir. Haradakı sürət, qüvvə, koordinasiya nəzərə alınmayıbsa, bil ki, nədir? Mütləqdir. Məsafə çoxdursa mütləqdir, demək belə. 3-5. Aysa, məsafə uzundursa, məsafə çoxdursa, məsafə çətindirsə, hərəkət çətindirsə, bilgilən ki, nədir? Bu, mütləq dözümlüyə aid olur. Aydındır, müəllimdir. Aha, deyir ki, yorğunluq özünü iki formada göstərir. Yorğunluq özünü iki formada göstərir. Yadınızda saxlayın. Birincisi, verilmiş fiziki yük zamanı ilkin yorğunluğun əmələ gəlməsi, yəni əlamətin əmələ gəlməsi. İkinci yorğunluq isə yorğunluq zamanı iş görmə qabiliyyəti aşağı düşür. Bax, Müslüm müəllim, sən hər hansısa bir işi görürsən, düzdür? Bağda, bağçada, haradasa da dəxli yoxdur. Düzdür? Bəli. Ay sağ ol. Hər hansısa bir işi görəndə neyinirsən? Birinci atıb əlindən işi gedirsən, yoxsa yorulanda deyirsən, ay, elə biraz yoruldum, bir çay içsəm düzələrəm. Birinci sənə nə gəlir? Birinci sənə əlaməti gəlir. Özün hiss edirsən ki, yorulmasan. Atıb yerə getmirsən. Deyirsən, yox, bir 5 metrədə davam edeyim, ondan sonra çıxım da bugünlük bəsdir, yığışdırın, çıxım gedim. Düzdür? Birinci sənə yorğunluğun əlaməti gəlir. Məsələn, məktəbə gedirsən, maşının bu günləri deyirsən ki, yox, maşınla çıxmayacam, elə piyada peşkom gedəcəm. Çıxacam məktəbdə, məsələn, biraz uzaqdır. Məktəbə az qalmış bir dayanıb bir dincüyü alırsan və addımını və yaxud da ki, sayın azaldırsan, biraz tempə salırsan ki, biraz da təngə nəfəsliyim çıxsın, elə bir yoruldum. Birinci sənə nə gəlir? Birinci yorğunluğun əlaməti gəlir. Hissiyatı gəlir, hiss elətdirir ki, yorulursan bədən. Bax, belə bir şey deyim. Sən maşınla gedirsən, çıxımızdan Bakıya gelirsən, düzdür? Sən maşınla gelirsən, Bakıya az qalmış, görürsən, maşının resmi sönür,
yolun qırağında qalır, yoxsa birinci qırmızı işığı yanır, zapravkanın işığı? Yanacaq. Ay sağ ol. İşıq sənə nə deyir? Deyir ki, qurtarır şey. Yanacaq sənində yanacaq azalır. Əlamətini göstərir mənə ki, Özün birinci yanır qırmızı, sonra yanır sarı. Yaxud birinci yanır sarı, sonra yanır qırmızı. Ya bir dəfə qırmızı yanır sönür, sənə işarə edir ki, şey yanacaq azalır. Başa düşdün? Bunun birinci səndə əlaməti gəlir, sonra iş görmə qabiliyyəti aşağı düşür. Məsələn, maşındır, vinmaniya vermirsən, baş qoşmursan, deyirsən, əşli, bu nə işıqdır, görəsən, yanır. Məndən 5 metr başdan çıxmır, deyirsən, əşli, bu nə işıqdır, görəsən, bu yenə yandı, bu da başdan yanmağa. 10-15 kilometr geçsən, bay, söndü maşın, heç işləmədi. Düzdür? bəli, aydın. Yəqin ki, bura qədər sizə çətinlik olmaz. O səftarı bir şey var. Getdik indi müəllimlər. Qüvvə dözümlüyünün özü iki yerə bölünür. Bir, dinamik qüvvə dözümlüyü var. Bir də statik qüvvə dözümlüyü var. Bu da sadədir, bunu bilirsiniz. Hər dərsdə demək olar ki, dinamik və statik hissə keçirəm. Dinamik qüvvə dözümlüyü nisbətən ağır hərəkətlərinin aşağı tempdə davamlı icrası, icra varsa, hərəkət varsa, bu olur dinamik. Aydındır. Statik qüvvə dözümlüyü isə çıxış vəziyyətini dəyişmədən əzələnin davamlı gərgin saxlanılması, görürsünüz, sonunda saxlanılma varsa, deməli nə olacaqmış müəllim? Statik olur. Aydındır. Anar müəllim buradadır, yoxsa çıxır? İndi davam edir. Deyir ki, dözümlük hərəkət qabiliyyətinin tərbiyə olunmasının 5 dənə əsas komponenti var. İndi bizim müəllimlər deyəcək, bu komponentlər əsə edilir bizdən. 5 dənə komponenti. Bunun cübbəsi çox iyiymiş. Hələ sən də görmüsün. Hələ bunun təzahür amillərinə keçməmişim. Bunun təzahür amillərini ayrıca dərsimi keçirəm. O biraz çətin deyilim. Müəllimi burada sıxmaq əmələ gəlmir. Getdik. Dözümlük hərəkət qabiliyyətinin tərbiyə olunmasında, yəni dözümlüyün tərbiyə olunmasının 5 dənə əsas komponenti var. Deyir ki, hərəkətin icra etdirilmə müddəti. Bu sadədir, Müslüm müəllim, o müştərə baxma. Bunu sən elə icra eləyəcəksən, deyəsən ki, bu başqadır. Bax, deyir ki, hərəkətin icra etdirilmə müddəti. Müddət. Yəni, vaxt nəzərə alınır. Düzdür? Vaxt nəzərə alınır. İkincisi, hərəkətin icra etdirilmə xüsusiyyəti. Xüsusiyyət nədir? Hərəkətin forması nəzərə alırsan da, hərəkətin icra etdirilmə xüsusiyyətini, yəni xüsusi hərəkət etdirilmənin xüsusiyyətini seçirsən. Başa düşdün? İstirahətin müddəti, yəni hərəkət zamanı istirahətə ayrılan vaxtdır. İstirahətin müddəti deyəndə bilgilən ki, hərəkətə ayrılan vaxtdan gedir burada söhbət. Başa düşdün? Hərəkətə ayrılan vaxtdan gedir. İstirahətin xüsusiyyəti, yəni istirahətin formasını seçirsən. Məsələn, uşaq var ki, görürsən zalda əgər döşək varsa, biri uzanaraq istirahət eləyir, biri oturaraq istirahət eləyir, biri gəzişərək istirahət eləyir. Düzdür, Müslüm müəllim? Vaxt tapıb eləyir, az da olsa. Ay, sağ ol. Hərə bir gün istirahət eləyir də. Sonra məsələn, döşəyi qoyaq kənara. Sinifdən uşağı görsən, o biri fən müəllimləri buraxır. Görsən, yarısı sinifdə oturur, yarısı çıxır gəzişir, yarısı nə bilim çıxır bir hava alır, biri gəzir, biri yığılıb bir yerə söhbət edir, yarısı sinifdən heç ümumiyyətcə çıxmır, deyirlər var, heç öldə soyuqdur, düzdür. 5-ciyə baxaq. Bu olduğu yine istirahətin xüsusiyyətidir. Kim necə istəyir, elə də o formada da istirahətin eləyir. Fiziki yük zamanı hərəkətin təkrar sayı. Fiziki yük zamanı hərəkətlərin təkrar sayı. Bu da nədir? Hərəkəti təkrar yerinə yetirilməsidir.
Bax müəllimlər, deyir ki, hərəkətin icra etdirilmə müddəti, hamısı eyni şeydir, diqqətlə fikir verin. Hərəkətin icra etdirilmə müddəti, hərəkətin icra etdirilmə xüsusiyyəti. Biri müddət, biri xüsusiyyət. Biri istirahətin müddəti, biri də istirahətin xüsusiyyəti. Müslüm müəllim, görsən bu asandır. Müddət, xüsusiyyət. Müddət, xüsusiyyət. Müddət, xüsusiyyət. Bir dənə 5-ci bir soruşur. Onu da bilirsən ki, fiziki yük zamanı hərəkətin təkrar sayı. Buna təkrar olaraq yadında saxla. Aydındır? Demək, tərbiyə olunmaz. Hərəkət, bax, dözümlüyün tərbiyə olunmasının 5 əsas komponenti var. 1. Hərəkətin icra etdirilmə müddəti. 2. Hərəkətin icra etdirilmə xüsusiyyəti. 3. İstirahətin müddəti. 4. İstirahətin xüsusiyyəti. 5. Fiziki yük zamanı hərəkətin təkrar sayı. Bir dənə Müslüm müəllim, buradakı bütün müəllimlərə də aiddir. Bu 8-ə bir dənə fikir verin. Deyir ki, handbol, futbol, basketbol, tenis oyunları zamanı hərəkətlər aerob, oksigenli rejimdə icra etdirilməsi nədir? Dözümlüyü inkişaf etdirir. Aerob. Görsən anaerob yazmayayım. Aerob. Başa düşdünüz? Asta ritmik qaçışdır 120 metr, ritmik asta qaçışdır 200 dəfə, tabanları sarğı əzələlərinə çatdırmaqdır, bitişdirici addımlarla qaçışlardır, hücum addımları ilə yayvari hərəkətlərdir, ayaqlar aralı duruşda, yoldaşının əlindən tutaraq yanlara yayvari oturuşlardır, dizləri yuxarıya qaldırmaqla qaçışdır. Bunlar hamısı nədir? Bunlar hamısı yadınıza saxlayın ki, dözümlüyü inkişaf edir. Dözümlülük əlaqəli olduğu hərəki qabiliyyətlər 23 kimi yadınızda saxlıyor müəllimlər. 2 nədir? Sürət, güc, 3 də nədir? Bədənin əyilmə qabiliyyəti. Yəni 23. Bədənin əyilmə qabiliyyəti ilə sürət güclə daha doğrusu bədənin əyilmə qabiliyyəti ilə əlaqəli. Sizə sual düşsə, bu da onun cavabıdır. Dayaq hərəkət aparatı, dözümlüyün funksional sistemi, dayaq hərəkət aparatı, ürək-damar sistemi, tənəffüs sistemi. Tənəffüs sistemi bir dənə dözümlükdə var. Qalan heç bir hərəkət qabiliyyətdə tənəffüsdən istifadə olunmuyor. Dözümlüyün metodları dəyişkən, fasiləli, partilik, rəvan. Ən çox istifadə olunan rəvan yadında saxlayın. Bura qədər sual olan müəllimlər. Oldu ki, yenə. Dözümlü hərəkət qabiliyyəti KSG-si kiçik summativ qiymətləndirməsi siniflər üzrə yadınıza saxlıyor. 3 qrupa bölünür. 1. 5-ci siniflərdir. 5-ci siniflər. Baxın, 5-ci siniflərdir. Sonra 6, 7, 8, 9-cu siniflərdir. Baxın, 9-cu siniflərdir. Sonra gəlir 10-cu və 11-ci siniflər üçün də ayrıca keçirilir. 10-cu və 11-ci siniflərdə də ayrıca keçirilir. 10-cu və 11-ci siniflərdə də ayrıca keçirilir. Gəlin indi baxaq, görək 5-ci siniflərdə nə keçirilir. 5-ci siniflərdə yalnız 1000 metr məsafəyə qaçışdır. Bax, 1000 metr məsafəyə cross qaçışıdır. Bu təkcə 5-ci siniflərə aiddir. Bax, 5 qoyuram. 6, 7, 8, 9-cu siniflərdə, bax, 6, 7, 8, 9-cu siniflərdə 1500 metr məsafəyə qaçışdı müəllimlər. Bir dənə 7-ci sinifdə, bax, 7-ci sinifdə 25 metr üzgüçülük var. 25 metr üzgüçülük. Bax, işarəsini qoymuşam burada. 25 metr üzgüçülük var. Bir dənə 25 metr üzgüçülük yadınıza saxlayın. Təkcə 7-ci siniflərə aiddir. Təkcə 7-ci siniflərə. 10-cu və 11-ci siniflərdə müəllimlər 2000 metr məsafəyə nədir? 2000 metr məsafəyə qaçışdır. Cross qaçışıdır. 2000 metr məsafəyə cross qaçışıdır. Yadınıza saxlayın.
Bu bunun nə idi? Bu bunun KSG-sidir. Sonra keçək BSG-sinə. Böyük summativ qiymətləndirməsi siniflər üzrə dəyişən yeganə hərəkət qabiliyyətdir. Görürsünüz, heç birisində yoxdur. Bax, dəyişmir, dəyişmir, dəyişmədi, qüvvədə dəyişmədi, çeviklikdə dəyişmədi. Amma gəldi hara? Gəldi dözümlükdə dəyişdi. 4-cü siniflərdə 1000 metrdir. Böyük summativ qiymətləndirmədə bilirsiniz də 4, 9, 11-də keçirilir. 9-cu siniflərdə 1500 metrdir. 11-ci siniflərdə də 2000 metr məsafəyə qaçışdır. DSG-si, yəni diaqnostik qiymətləndirməsi də 6 dəqiqəlik qaçış olaraq bilinir. Aydındır müəllimlər. Bu da sizə dözümlüyün qiymətləndirməsi, kiçik summativ, böyük summativ DSG-si. Bura qədər sual olan.